Bugün ölkə çempionatının 5-ci turunda Təbrizin Traktor FC Azərbaycan klubu Kərəz şəhərində Sayfa klubu ilə üz-üzə gəlib. Bu oyuna qədər Təbrizlilər 4 oyundan 8 xalla 4-cü pillədə qərar tuturdular. Mustafa Dənizlinin şagirdləri oyuna qələbə üçün çıxmışdılar və buna da nail oldular. 10-cu dəqiqədə Fortuna'nın zərbəsi Traktora 3 xal qazandırdı. Qalan 80 dəqiqə ərzində hesab dəyişmədi. Bu oyundan sonra Azərbaycan təmsilçisi liderliyə yüksəldi. Bütün traktor sevərləri bu qələbə münasibəti ilə təbrik edirik.